dəyərli Kanal 13 izləyiciləri, hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız media hüquqları üzrə ekspert Xalid Aliyevdir. Biz onunla ölkə mediasının durumundan danışacağıq. Xoş gəlmişsiniz Xalid bəy. Sağ olun, minnətdarım. Əvvəlcə onu soruşaq ki, bu günlərdə baş prokuror parlamentə təkliflər verdi. Bu cinayət məcəlləsində internet azadlığı ilə bağlı əlavələrdir. Bu əlavələri dəyərləndirməyinizi istəyirəm. Nə dərəcədə təhlükə var? Çox sağ olun. Öncə onu demək istərdim ki, dediyiniz təklifləri qiymətləndirərək, ümumiyyətlə son təxminən 10 il müddət ərzində ifadə azadlığının ən müxtəlif aspektləri üzrə, ifadə azadlığını düzənləyən istənilən qanunvericilik aktlarına edilən dəyişiklik və əlavələrin demək olar ki, hamısı mürtəci məzmunda olub və bilavasitə ifadə azadlığını məhdudlaşdırmağa yönəlib. Son təkliflər paketini də mən bu cür dəyərləndirərdim. Yeni təklif olunan dəyişikliklər layihəsi əsasən internet üzərindən saxta profillər vasitəsilə yayılan anonim şəxslərin yaydığı informasiyaların məhdudlaşdırılması, daha doğrusu cəzalandırılması ilə bağlıdır. Mən onu demək istəyirəm ki, ümumiyyətlə ifadə azadlığı təkcə öz adından hər hansı ifadələri yaymaq azadlığı deyil, eyni zamanda həm də anonim qaynaqlar vasitəsilə, anonim ad üzərindən də ideyaların, fikirlərin, ifadələrin yayılması azadlığıdır. Bu baxımdan bu dəyişikliklər bilavasitə ifadə azadlığına yönəlib. Digər tərəfdən bu təkliflərin əsas məqsədinin nə olduğu bəllidir. Çünki bugünə kimi qüvvədə olan cinayət məcəlləsinin hansı ki dəyişdiriləcək maddələri var, əlavələr ediləcək maddələri var. Onlar hazırda qüvvədə olan variantda da saxta profillərdən, anonim qaynaqların yaydığı informasiyalara görə məsuliyyəti onsuz da nəzərdə tutur. Bu texniki dəyişiklik, bu ediləcək dəyişiklik sadəcə olaraq ifadə azadlığını tənzimləyən qanunvericilik aktlarına mütəmadi olaraq dəyişikliklər edilməsi görüntüsü ilə məncə daha çox insanlarda, xüsusilə də ifadə azadlığından, öz ifadə azadlığı hüquqlarından daha geniş istifadə edən insanlarda bir xof yaratmaq məqsədi daşıyır. Bu baxımdan mən bir daha qeyd eləmək istəyirəm ki, həmin dəyişikliklərin heç bir əsası yoxdur və ifadə azadlığını məhdudlaşdıracaq. Digər tərəfdən mən yada salmaq istəyirəm, 2011-ci ildə Azərbaycan Respublikası Prezidenti Milli Fəaliyyət Planı qəbul edib. Həmin fəaliyyət planında nəzərdə tutulurdu ki, plan qəbul olunduğundan sonraki 2-3 il ərzində Azərbaycanda defamasiya haqqında qanun qəbul olunmalıdır, qanun layihəsi hazırlanmalı və qəbul olunmalıdır. Həmin Milli Fəaliyyət Planının qəbul olunmasına 5 il keçib, amma defamasiya haqqında qanun hələ də qəbul olunmayıb. Halbuki indiki qanunvericilik təşəbbüsü, baş prokuror tərəfindən irəli sürülən təşəbbüs məhz defamasiya haqqında böhtan və təhqirə görə, şərəf və ləyaqətin aşağılanmasına görə məsuliyyəti daha da ağırlaşdırır. Halbuki prezidentin qəbul etdiyi, 5 il əvvəl qəbul etdiyi Milli Fəaliyyət Planında deyirdi ki, ümumiyyətlə böhtan və təhqirə görə cinayət məsuliyyəti aradan qaldırılmalıdır və buna görə mülki məsuliyyət müəyyən olunmalıdır. Amma indi biz görürük ki, baş prokurorun bu təklifi prezidentin irəli sürdüyü təşəbbüsdən və imzaladığı sənəddən geri çəkilmə anlamına gəlir. Digər tərəfdən Azərbaycanın beynəlxalq qurumlar qarşısında götürdüyü öhdəliklərə bu ziddir. Çünki Azərbaycan Avropa Şurasının üzvüdür. Azərbaycanda Avropa Məhkəməsinin presedent hüququ tanınır. Avropa Məhkəməsinin presedent hüququ da deyir ki, böhtana, təhqirə, şərəf və ləyaqətin aşağılanmasına görə cinayət cəzaları yol verilməzdir. O tövsiyə eləyir ki, Azərbaycana da bir neçə dəfə tövsiyəsi olub Avropa Şurasının da, Avropa Şurasının Venesiya Komissiyasının da 2013-cü ildə belə bir rəy olmuşdu. Defamasiyadan müdafiə ilə bağlı bir rəy olmuşdu. Həmin rəydə də deyilirdi ki, cinayət qanunvericiliyindən bu maddələr, hansı ki, baş prokuror onları da cəzaların daha da sərtləşdirilməsini tələb edir. Onlar ümumiyyətlə cinayət qanunvericiliyindən çıxarılmalı və həmin əməllərə görə mülki məsuliyyət müəyyən olunmalıdır.
Çox təəssüf ki, bununla əlavə onu da qeyd edelim ki, Avropa Məhkəməsinin Eynulla Fətullayev qərarı olub, Yaşar Ağazadə qərarı olub və həmin qərarlarda da Azərbaycan hökumətinə yönəlik çağırışlar var ki, deməli, böhtan təhqirə görə cinayət məsuliyyəti ləğv olunmalıdır. Göründüyü kimi, sizin dediyiniz həmin təkliflərin, Baş Prokuror tərəfindən irəli sürülmüş təkliflər həm Azərbaycan Respublikası Prezidentinin imzaladığı sənəddə ifadə olunan çağırışlardan çəkilmə anlamına gəlir, həm də Azərbaycanın beynəlxalq qurumlar qarşısında götürdüyü öhdəliklərə əməl etməməsinin göstəricisi kimi nəzərə çarpır. Siz özünüz də dediniz, yəni bir çox beynəlxalq qurumlar, Avropa Şurası, Avropa Birliyi kimi qurumlar Azərbaycan hökumətindən gözləntisi bu idi ki, 147 və 148-ci maddələr cinayət məcəlləsindən ləğv olunacaq, tamamilə götürüləcək. Amma Azərbaycan hökumətinin, ölkə hakimiyyətinin bu qaydaları daha da sərtləşdirilməsi sizcə nə ilə bağlı ola bilər? Bu, internetdən, sosial şəbəkədən dolayı qorxu, narahatlıqdır mı? Ümumiyyətlə, təkcə internet yox, ümumiyyətlə son 10 ilin tutalım ifadə azadlığı hüquqi sferasında baş verənləri biz araşdırsaq, aparılan monitorinqlərin nəticəsinə baxsaq, görərik ki, bizim hökumət davamlı olaraq bu hüququn daha geniş yayılması üçün yayılmasının, bu hüquqdan istifadə edənlərin dairəsinin genişlənməsindən daim narahat olub. Mən son 10-11 ili yada salsam təxminən 30-40 jurnalist tutalım, hansı ki onlar hökuməti tənqid etmələri ilə tanınıblar, onlar həbs olunublar, müxtəlif vaxtlarda həbsdə olublar, onlara cinayət cəzaları verilib. Elə jurnalistlər var ki, onlar hansı ki ifadə azadlığı hüquqlarından daha geniş istifadə edirdilər və xüsusilə hökuməti tənqid edirdilər, onların üzərinə külli miqdarda cərimə cəzaları qoyulub. Bundan başqa internet fəalları, sosial şəbəkə fəallarının durumu ilə bağlı çox geniş heç danışmağa ehtiyac yoxdur. Xüsusilə son 5-6 il ərzində sosial şəbəkələrdə, xüsusilə Facebookda, Twitterdə aktivlik göstərən insanlara qarşı davamlı olaraq hüquqi deməli baskılar biz müşahidə eləmişik. Belə baskılara məruz qalanların da sayı bəlkə də yüzlərləndir. Biz siyasi partiya təmsilçilərini də götürsək, eyni zamanda media quruluşları nümayəndələrini hamısını götürsək, yüzlərlə insan var ki, məhz ifadə azadlığı hüquqlarından istifadəyə görə baskılara məruz qalıblar. Yəni, bütün bunların fonunda hökumətdən indi də böhtan və təhqirə görə cinayət məsuliyyətini ləğv etməyib, məsuliyyəti daha da ağırlaşdırmağa yönəlik addımlar atmasını müşahidə eləmək məncə ümumi durum fonunda o qədər də qeyri-təbii deyil. Amma yenə qeyd eləmək istəyirəm ki, bu yaxşı heç nə vəd eləmir. Çünki bu, ümumiyyətlə, ölkəni mütərəqqi dünyanın gözündən salır və qabaqcıl ölkələrin getdikləri yol, tutduqları yol bu deyil. İnkişaf etmiş ölkələrin getdiyi yol daha çox ifadə azadlığı hüququna daha geniş imkanlar tanımaq, ifadə azadlığı hüququndan insanların daha çox istifadə etməsi üçün geniş imkanlar yaratmaqdır. Bugünlərdə noyabr ayında, yəni Freedom House təşkilatı açıqlama yaydı və onun hesabatında Azərbaycan interneti qismən azad ölkələr siyahısına daxil oldu. Yəni 100 siyahıda 100 pillədən 57-ci yerdəyik. Bu cür hesabatlar sizcə nəyi dəyişir? Ümumiyyətlə, biraz öncə qeyd elədiyim inkişaf etmiş ölkələr adətən belə hesabatları çox diqqətlə izləyirlər. Bu belə hesabatları çox ciddiyə alırlar və həmin hesabatlardan nəticələr çıxararaq mövcud problemlərin, çətinliklərin aradan qaldırılması üçün addımlar atırlar. Amma təəssüf eləyirəm ki, mən Azərbaycanda bunu müşahidə eləyə bilmirik. Adətən ölkəyə yönəlik istənilən tənqidi məzmununda hesabat ölkədə çox ciddi təpki ilə qarşılaşır. Amma məncə bunun əksi baş verməlidir. Əslində, normalda bu cür hesabatları, çünki dediyiniz təşkilat bütün dünyada tanınmış, öz sahəsində, insan hüquq və azadlıqlarının qorunması sahəsində çox nüfuzlu təşkilatdır.
Birləşmiş Millətlər Təşkilatının ayrı-ayrı hökumətlərə müxtəlif məsələlərdə tövsiyələr verən çox ciddi təşkilatdır və belə hesabatları diqqətə almaq, orada nəzərdə tutulan, ifadə olunan problemlərin həll olunması istiqamətində addımlar atmaq lazımdır. Ümumilikdə hesabatın məzmununa gəldiyidə isə mən hesab edirəm ki, həmin hesabat Azərbaycanda internetdə ifadə azadlığının qiymətləndirilməsi baxımından kifayət qədər adekvat bir sənəd idi. Çünki biz Azərbaycanda internet tam azaddır deyə bilmərik, heç cür deyə bilmərik. Çünki biz onlarla şəxs var ki, məhz internetdəki fəallığına görə həbs olunublar. Müxtəlif, əlbəttə ki, onlara qarşı olan ittihamlar müxtəlif olub, fərqli olub, amma biz hamımız görürük ki, bunun səbəbi daha çox sosial şəbəkələrdəki fəallığı ilə bağlıdır. Məsələn, mən qeyd eləmək istəyirəm, bu yaxında bir jurnalist həbs olunmuşdu Cəlilabad rayonunda. Həmin jurnalist davamlı olaraq, deməli, internetdə öz saytında rayon icra hakimiyyətində icra hakimiyyətinin fəaliyyəti ilə bağlı davamlı olaraq tənqidi məqalələr yayıb, çıxışlar eləyib və onu deməli hansısa qadına əl qaldırmaq ittihamı ilə həbs ediblər. Yəni demək istəyirəm ki, internetin imkanlarından daha geniş istifadə edənlərə qarşı bu baskılar olan yerdə Azərbaycanda interneti tam azad olaraq qiymətləndirmək olmaz. Eyni zamanda Azərbaycanda internet heç azad deyil də deyə bilməri. Çünki biz burada istədiyimizi danışa bilirik və bunu internet üzərindən biz yaymaq imkanlarımız var. Bu baxımdan qismən azadlıq, məncə Freedom House təşkilat tərəfindən verilən bu qiymət yerindədir. Amma yenə demək istəyirəm ki, bu azadlıq nisbidir, tamamilə nisbidir. Biz 3-4 ay bundan əvvəl bizdə məsələn azadlıq qəzeti var idi. Azadlıq qəzeti çap olunurdu, müxtəlif ölkə daxilində mümkün olan imkanlar çərçivəsində satılırdı, köşklərə çıxırdı ola bilsin. Amma birdən-birə bu olmadı. Bu qəzet artıq yoxdur. Məsələn, çap olunmur. Yəni, demək istəyirəm ki, internetdə də baxmayaraq ki, biz burada müzakirə aparırıq, bu azadlıqda nisbidir. Çünki bizim qarantiyamız yoxdur ki, sabah da biz burada oturub işləyə biləcəyik. Çünki ölkədə ümumiyyətlə bu situasiyanı hüquq mühiti, qanunlar tənzimləmir, ayrı-ayrı şəxslərin iradəsi tənzimləyir. Ona görə də bu sahədəki azadlığı da mən nisbi hesab edirəm. Bu baxımdan dediyim kimi, sizin dediyiniz hesabatla bağlı mənim mövqeyim belədir. Qısa müddət öncə internetdə, sosial şəbəkədə bir tartışma da oldu. Azərbaycanda azad, müstəqil mətbuat varmı, yoxmu deyə. Bəziləri fikirləşdilər ki, və argumentlər gətirdilər ki, müstəqil media yoxdur, digərlər də əksini söylədilər. Siz necə düşünürsünüz? Bugün Azərbaycanda azad media mühiti varmı? Ümumiyyətlə, bu birbaşa, bu mövzunu biraz xırdalanmaqda məncə fayda var. Məsələn, biz sualı belə qoysaq ki, Azərbaycanda azad media varmı? Buna biz var deyə bilərik. Məsələn, əgər sizin kollektiv tutalım, istədiyi məhdudiyyətsiz olaraq istənilən siz mövzuda müzakirə aça bilirsinizmi? Aça bilirsinizmi siz? İstənilən mövzuda deyil. Onda deməli, bu sahədə də müəyyən məhdudiyyətlər var. Eyni zamanda ayrı-ayrı azad media qruplarının olduğunu söyləmək olar. Məsələn, mən deyə bilərəm ki, tutalım, Turan İnformasiya Agentliyi sərbəstdir. Heç kəsindən asılığı yoxdur. Azad media nümunəsi kimi Azərbaycanda bunu deyə bilərəm. Amma məsələ digər tərəfdən gəlsinəşsək, Azərbaycanda media azaddırmı? O zaman bunu deyə bilmərik. Bilirsiniz, məsələn, bir tonqal yandırırlar. Mən belə müqayisə eləyərdim. Məsələn, nəhəng bir tonqal yandırırlar və tonqal yanır, bitir. Onun yerində kiçik bir kül qalır. Məsələn, mən kütləvi informasiya vasitələrindən, məsələn, çap mediasını nəzərdə tutsam, mən deyərdim ki, çap mediasının sadəcə bir yeri qalıb. Artıq azad çap mediası Azərbaycanda yoxdur. Mənim fikrimcə belədir. Yayın mediasına gəldiydə, teleradio mediasına gəldiydə isə, bu da heç birimizə sirr deyil ki, bütünlüklə hökumətin nəzarətindədir. Hətta uzun illər bundan öncədən yayın mediası tamamilə hökumətin kontrolu altındadır. Heç kim məncə iddia edə bilməz ki, yox, belə deyil. Ola bilsin ki,
AYNES telekanalı mövcud olduğu müddətdə bəlkə də bunu iddia etmək olardı. Amma AYNES telekanalı da tutalım, heç bir hüquqi əsas olmadan, heç bir, dediyim kimi, hüquqi əsas olmadan birdən-birə qapadıldı. Yəni, bu da yayın mediasında olan, yayın mediasının durumu ilə bağlı bizə çox aydın bir təsəvvür yaratmağa imkan verir. Biraz öncə dediyimə qayıdım ki, az çox Azərbaycanda internet mediasında müəyyən azadlığın olduğunu söyləyə bilərik. Bu baxımdan da Azərbaycanda azad media var. Mən burada desəm ki, Azərbaycanda azad media var, mən inanmıram ki, məni dinləyənlə 1000 nəfərdən 950 nəfəri, 999 nəfəri buna gülməz. Yəni, bu qədər açıqdır, bu qədər netdir sizin verdiyiniz sualın cavabı. Bəs baş prokurorun o əlavələr, təkliflər ki verib, o həm də internet azadlığına bir təhlükə görürsünüzmü burada? Təbii ki, bu, mən dediyim kimi, Azərbaycanda ümumiyyətlə internet azadlığı ilə bağlı, həm də sizin dediyiniz təkliflər o qədər də yeni bir situasiya yaratmır. Onsuz da, tutalım, indiki dəyişiklikləri parlament qəbul etsə, orada nəzərdə tutulur ki, saxta adlarla yayılmış böhtana, təhqirə görə insanları onu yayanı tutub məsuliyyətə cəlb eləyəcəklər. Yeni təklif olunan dəyişikliklə bu nəzərdə tutulub. Amma o olmasaydı belə, bugün də belə anonim ad altında böhtan təhqir yazan şəxsi məsuliyyətə cəlb eləmək olar və bunun qanuni əsası da var. Yəni, demək istəyirəm ki, bu yeni bir situasiya yaratmır. Sadəcə olaraq bu ifadə azadlığı hüququndan geniş istifadə edənlərdə bir xof yaradır. Bunun ən böyük təhlükəsi bundan ibarətdir və dediyim kimi, siz biraz öncə Freedom House təşkilatının hesabatı barədə danışdınız, sual verdiniz. Həmin təşkilatın hesabatı açıqlanan zaman Azərbaycan hökumətindən bir neçə yüksək səviyyəli rəsmi Azərbaycanda internet tam azaddır deyə açıqlama verdi. Amma bunun arxasıca, bunun üstündən heç 2 gün keçməmiş baş prokurorun internetdəki düzənləmə ilə bağlı, tənzimləmə ilə bağlı məhdudlaşdırıcı təkliflərlə çıxış elədi. Yəni bu baxımdan da təbii ki, internet azadlığının inkişafına qətiyyən töhfə verməyən bir təklifdir, məhdudlaşdırıcı təklifdir. Və dediyinizdən razılaşıram ki, doğrudan da bu internet azadlığına da təhlükə yaradır. Siz uzun illər media hüquqları institutunda çalışmışsınız, koordinator olmuşsunuz, yəni mediaya daha yaxınsınız. Amma birdən-birə 2 il öncə məlum olmayan səbəblərdən bəlkə də həmin qurum qapadıldı. Onun yenidən açılacağına, fəaliyyət göstərəcəyinə bir ümid varmı? Ümumiyyətlə, mənim çalışdığım təşkilatın fəaliyyətini dayandırması ilə bağlı, yəni bilinməyən səbəb demək, məncə, dünyada elə bir hüquq və insan beynəlxalq, elə bir beynəlxalq, insan hüquq və azadlıqları sahəsində çalışan elə bir beynəlxalq qurum yoxdur ki, Azərbaycanda 2013-2014-cü ildə nələrin baş verməsindən xəbərsiz olsun. Bilirəm ki, siz də bundan xəbərdarsınız. 2014-cü ildə Azərbaycanda deməli, QHT-lərin fəaliyyətini tamamilə məhdudlaşdıran qanunvericiliyə dəyişikliklər edildi. Demək olar ki, QHT-lərin xaricdən, ümumiyyətlə, maliyyələşməsi imkanları tamamilə qapadıldı. Çox yaxşı yadınızda olar ki, o dövrdə bu sahədə tanınan, lider olan bir neçə şəxs həbs olundu. Yəni, qurama, hazırda Avropa Məhkəməsinin qərarı ilə qurama olduğu, uydurma olduğu sübut olunan ittihamlarla bir neçə bizim həmkarlarımız həbs olundular. Və elə bir situasiya yarandı ki, o situasiyada fəaliyyət göstərmək tamamilə mümkün deyildi. Və biz də, bizim üzərimizdə olan yük də çox ağır idi. Yəni, biz bir, iki məhkəmə işinə məşğul deyildik. Tutalım, hansısa ucqar rayonda heç kəsin tanımadığı, özünün bir bloqu olan bir şəxs belə çətinliyə düşəndə zəng vururdu ki, mən jurnalistdən məni müdafiə eləyin. Bakıda fəaliyyət göstərən istənilən jurnalistlər də hər hansı istər informasiya əldə etməklə bağlı, istər böhtana görə məhkəməyə çəkilməsi ilə bağlı bütün problemləri olanlar bizə üst tuturdular və 2014-cü ildə elə bir durum yarandı ki, biz o yükü aparmağa gücümüzün çatmayacağını bildiyimiz üçün biz fəaliyyətimizi dayandırmalı olduq. Əgər kiçik bir imkan belə olsaydı o dövrdə fəaliyyətimizi davam etdirmək üçün biz ondan mütləq istifadə edərdik. Amma təəssüf ki, hökumətin QHT-lərin
tənzimlənməsi ilə bağlı qanunvericilik aktlarına etdiyi dəyişikliklər bizim və bizim kimi bir neçə təşkilatın fəaliyyət göstərməsi üçün heç kiçik bir imkan belə buraxmadım. Qaldı ki, bizim bundan sonraki fəaliyyətimizlə bağlı, elə o dövrdən bu yana təşkilat olaraq fəaliyyətimizi dayandırsaq da, o təşkilatda çalışmış vəkillər, xeyli vəkillər var. Daha doğrusu, ifadə azadlığı sahəsində hazırda da çağırılan vəkillərin demək olar ki, hamısı bizim Media Hüquqi İnstitutunun çalışanları olublar. İndi də o sahədə fəaliyyətlərini davam etdirirlər. Yəni, jurnalistlərin hüquqlarının müdafiəsi ilə bağlı işlərdə davamlı olaraq onlar çıxış edirlər. Eyni zamanda da biz də öz imkanlarımız daxilində bu sahədəki problemlərlə bağlı ekspert kimi rəylərimizi və müəyyən problemlərlə bağlı səsimizi çıxarmağa çalışırıq. Məsələn, ən azı monitoring aparırsınızmı ki, hansısa ilin, məsələn, 2016-cı ilin 10 ayında, 11 ayında neçə jurnalist təzyiqə məruz qalıb, neçə nəfər söz azadlığına bağlı məhkəmə çəkişməsinə məruz qalıb və s. Mənim təxminən 3 ay bundan öncə Tiflisdə bir tədbir olmuşdu media azadlığı ilə bağlı, ora dəvət etmişdilər, onun üçün kiçik bir araşdırma aparmışdım. Səhv eləmirəmsə, təxminən sentyabra qədər olan dövrə əhatə eləyir. Ötən ilin, 2015-ci ilin sentyabrından 2016-cı ilin sentyabrına qədər olan dövrdə Azərbaycanda təxminən, səhv eləmirəmsə, 33 məhkəmə işi olmuşdu jurnalistlərlə bağlı, sırf böhtan və təhqirlə bağlı. 33 jurnalisti məhkəməyə çəkmişdilər. Bunlar çox tanınmış jurnalistlər deyirlər, daha çox internet mediasında çalışan jurnalistlərdir. Amma eyni zamanda içində tanınmış jurnalistlər də var. Məsələn, Qulu Məhərrəmli var. Bilirsiniz ki, onu ASTV-nin rəhbəri məhkəməyə çəkmişdi və onun həbs olunmasını istəyir. O məhkəmə işi hələ də açıq qalıb. Dediyim kimi, tutalım 2014-2013-cü illərlə müqayisədə ciddi fərq yoxdur statistik göstəricilərdə. Böhtan və təhqirə görə məhkəmə işlərin sayı ilə bağlı demək istəyirəm ki, yəni ciddi dəyişiklik yoxdur, azalma yoxdur, ciddi artım da yoxdur. Bundan əlavə, fiziki, psixoloji baskılara məruz qalan, məhz ifadə azadlığı hüquqlarından istifadə etdiklərinə görə baskılara məruz qaldığı güman olunan təxminən, səhv eləmirəmsə, o da 40-a yaxın şəxs var idi ki, onların içində həm jurnalist var, həm sadəcə sosial şəbəkələrdə fəal olan insanlar var ki, onlar da ya məhkəməyə çəkiliblər, ya hüquq mühafizə orqanlarında çəkişivir ediliblər. Eləcə də məhz son bir ilin statistikasında var idi ki, təxminən 15-dən artıq jurnalist ölkədən giriş çıxışına əngəllər yaradılıb. Bunlar da daha çox yox, onların hamısı adətən tənqidi məzmunda yazan jurnalistlərdir. Yəni, ümumilikdə son bir ilin mənzərəsini təsəvvür etmək istəsək, bunları qeyd etmək istərdim və xüsusilə bir məsələni qeyd eləmək istəyirəm, informasiya azadlığı ilə bağlı, jurnalistlərin informasiyaya çatımı ilə bağlı problemlər. Əvvəlki illərlə müqayisədə mən hesab edərdim ki, 2015-2016-cı illər bu baxımdan jurnalistlər üçün çox ən pis olan dövrdür. İstər deməli, dövlət qurumlarının internet saytları vasitəsilə informasiyaları açıqlamaq sahəsində olsun, istər jurnalistlərin sorğu verib, sorğu vasitəsilə informasiyaları əldə etmək cəhdləri olsun. Demək olar ki, bu sahədə vəziyyət əvvəlki illərlə müqayisədə çox pisləşib. Mən son bir ildə təxminən, səhv eləmirəmsə, 20-25 sorğu var idi ki, onlardan birinə cavab verilmişdi, ona da dolğun cavab verilməmişdi. Və eyni zamanda jurnalistlərin axtardığı elə informasiyalar var idi ki, onlar həmin informasiyalar dövlət qurumları mütləq öz saytında hamının görə biləcəyi yerə qoymalıdır, açıq olmalıdır. Amma o informasiyaların demək olar ki, heç biri saytlarda yoxdur. Yəni, informasiya azadlığı sahəsində də təəssüf ki, durum getdikcə pisləşməyə doğrudur. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Sağ olun, minnətdarım. Sağ olun. Dəyərli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız media hüquqları üzrə ekspert Xalid Əliyev idi. Siz müzakirə etdiyimiz məsələyə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.